Ukrayna ilə müharibə edən Rusiya hər gün 20 milyard dollar pul xərcləyirlər. Konkret az xəbər verir ki, Türkiyəlik satçıların hesablamalarına görə Rusiyanın ilk 5 gündəki itkisi 7 milyard dollar olub. Təxminən 4,2 milyard dollarlıq texnikanın sıradan çıxarıldığı bildirilir. Hərbi əməliyyatların davam etdiyi coğrafiyanın genişlənməsi xərclərin artmasına səbəb olub. Hazırda gündəlik xərcin 20 milyard dollar civarında olduğu bildirilir. Rublon dəyəri tarixi səviyyəyə düşüb. Ticarət məhdudiyyətlərinin Rusiyanın iqtisadiyatına böyük ziyan vuracağı gözlənilir. Həmçinin yüksək texnoloji məhsulların idxalına qadağa qoyulmasının orta və uzunmüddətli perspektivdə dəyər zəncirlərinə də təsir edəcəyi vurğulanıb. Bu vəziyyət Rusiya vətəndaşları üçün yüksək inflyasiya və aşağı alıcılıq qabiliyyəti demək olacaq. Yoxsulluğun artacağı proqnozlaşdırılır.